Sən Allah, bura baxın. Görün bu qəbir sandıq bunlara nə qarırmış ki, bu qəbir daşların görün nə günə qorxular, viran ediblər. Şərəfsizlər oğraşlar, namussuzlar. Bir heylə qəbir sandığı, üstündəki daşların hamısını kubikə kimi söz götürürlər, fikir verin. Bitirən zaman canı yanar, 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 yanar. Sonuncu vəsilə ötürən zaman canı yanar, yanar, yanar.